ELS online təlim platformasıdır. Bu platformanın kömək ilə siz olduğunuz yeri tərk etmədən yüksək ixtisaslı və təcrübəli mütəxəssislər tərəfindən təqdim olunan müxtəlif mövzulardakı təlimlərdən istifadə edə bilərsiniz. Bu platformadakı təlimlərdən yararlanmaq üçün www.tcseels.com saytına daxil olursunuz. Saytda qeydiyyatdan keçib şəxsi profilinizi yaradırsınız. Kateqoriyalar üzrə müvafiq təlim seçirsiniz. Müvafiq təlimə uyğun ödəniş edirsiniz. Profilinizdən aldığınız təlimi istifadə edə bilərsiniz. Ödənişli onlayn kursları müvəffəqiyyətlə bitirən şəxslər ELS və TCS tərəfindən bütün dünyada keçərli elektron sertifikatlarla təmin olunurlar. Platforma vasitəsilə müxtəlif mövzularda ödənişsiz kurslardan, webinarlardan da faydalanmaq olar. Peşəkarlar öz təlimlərini ELS platforması üzərindən istifadəçilərə təqdim edə bilərlər. Əlavə məlumat üçün ətraflı istifadə qaydalarına müraciət edin.